Ötən videoda Azərbaycan ordusunun silahlanmasına qəbul edilən ən yeni operativ taktiki raket kompleksi LORA haqqında məlumat vermişdik. Bu videoda isə LORA ilə eyni vaxtda ictimaiyyətə təqdim olunan Polonez reaktiv yayılım atəşi sistemindən danışacağıq. Ancaq əvvəlcə kanala abunə deyilsinizsə, elə indi videonun aşağısındakı abunə ol düyməsinə klik edin. Videonu bəyənib sosial şəbəkə hesablarınızda dostlarınızla bölüşməyi unutmayın. Hazırsınızsa, başlayaq. Polonez reaktiv yayılım atəşi sistemi Belarus tərəfindən hazırlanıb. 2014-cü ildə konstruksiya edilən sistem 2016-cı ildən istismardadır. Qeyd edim ki, bu silah yalnız Belarus ordusunun istifadəsində idi. Azərbaycan Polonezi ölkəyə gətirməklə Belarusdan sonra ikinci, həmçinin ilk xarici istifadəçi olub. Ancaq silahın Azərbaycana çatdırılması asan başa gəlməyib. Ermənistan və Rusiya tərəfi bu işə süni maneələr yaratmaq üçün dəridən qabıqdan çıxıblar. Nəticədə Polonezin gətirilməsi bir neçə ay ləngiyib. Bununla belə, bu maneələr yekunda heç bir əhəmiyyət kəsb etməyib və bugün Azərbaycan ordusu Polonezlə təmin olunub. Raket artilleriya qurğusu raket qoşunlarının yeni hərbi hissəsinin açılış mərasimində Prezident İlham Əliyevə nümayiş etdirilib. Polonezin həm buraxıcı sistemi, həm komanda məntəqəsi, həm də nəqliyyat yükləyicisi Azərbaycana gətirilib. Bu kompleks düşmənin əməliyyat düzülüşünün bütün dərinliyində onun nüvə və kimyəvi hücum vasitələrinə, kəşfiyyat zərbə sistemlərinin yerüstü elementlərinə, qoşunların əsas qruplaşmalarına, bazalarda yerləşən aviasiyasına, hava hücumundan müdafiə vasitələrinə və obyektlərinə, idarəetmə məntəqələrinə, radioelektron vasitələrinə, arxa cəbhə və digər obyektlərinə zərbə vurulması üçündür. Bundan başqa, kompleks vasitəsilə dəniz sahili istiqamətlərdə düşmən donanmasına yerləşmə məntəqələrini və onun döyüş gəmilərini məhv etmək mümkündür. Polonezin texniki göstəricilərinə gəlincə, silahın maksimal atəş məsafəsi 300 km, raketin çəkisi 780 kg, döyüş başlığının çəkisi 140 kg, zərər vurma radiusu 80 metr, maksimal uçuş sürəti saniyədə 310 metr, atışa hazırlıq vaxtı 10 dəqiqə, istismar müddəti 10 il, bir döyüş maşınındakı raket sayı 8, raketin hədəfdən yayınma radiusu maksimum 30 metr təşkil edir. Raketin dəqiqliyi bu cür sistemlər üçün idealdır. Silah həmçinin 50 saniyə ərzində 8 fərqli hədəfə zərbə endirmək qabiliyyəti ilə də düşmənə sarsıdıcı zərbə vurur.